Yaz fəslü olmasına baxmayaraq Quba rayonunun dağlıq yaşayış məntəqələrində qış ab-havası yaşanır. Belə ki, ötən gün gecə saatlarından başlayaraq rayonun dağlıq yaşayış məntəqələrinə qar yağmağa başlayıb. Ən çox qar 3 santimetr olmaqla Xnalıq kəndində müşahidə edilib. Qar yağması ilə əlaqədar dağlıq ərazilərdə ötən günlərlə müqayisədə temperatur 5 dərəcə aşağı düşüb. Kənd ərazisinə yağan qar sakinlərin böyük marağına səbəb olub. Sakinlər bildirir ki, ağacların gül açdığı bir vaxtda qarın yağması nadir hallarda müşahidə edilir.